Çünkü sen hamile değilsen. Buyur. Bazından oynayabilirsin. Hə, bezmişəm. Zar başqaları kimi deyil. O artıq heç nə eləməz. Özünü zarla bir tutma. Mən sənə hələ ad günü hədiyə verməmişəm. Hədiyə nişanıma saxla. Sən hər şeyi yenə məhv eləmək istəyirsən? Yox, nədən işləsən sən? Zar, narınla qurduğun boyunlara məni qatma. Xahiş edirəm. Qəmər, valla elə dör. Bir dənə qulaq as mənə. Zar, sən mənə bu qədər nifrət edirsən. O qədər nifrət edirsən ki, yenə məni döydürmək istəyirsən. Qəmər, qurbanım, bir dənə qulaq as. Zar, əgər elədirsən. Bu qədər nifrət edirsən, sonda özün döy. İnan ki, mən sənin döydüyün qədər heç nə incitməz. Buna əmin ol. Qəmər! Qəmər, mən hər şey bilirəm. Firəngiz, niyə mənə aldatdın? Niyə mənim hisslərimlə oynadın? Cavab ver. Bağışla mülün, nə olur? Hamını mənə sonsuz deməyinlə bezmişdim. Gör neçə yaşım var. Ana sözünə həsrət qalmış. Məcbur idi. Görmürdün ana mənlə necə rəftar eləyir. Hamilə olduğumu biləndən sonra əllərin üstündə saxlamağa belə hazır idi. Yalan danışmasaydım bizim heç nəyimiz olmayacaq. Nə olar, bağışda məni. Mənim ən böyük arzum səni ata eləmək idi. Dünyaya gəlməmişdi. Amma oyuncaqları, paltarları hazır idi. Atası onunla futbol oynayacaqdı. Bağçaya aparacaqdı. Hələ toyu. Toyunu da düşünmüşdüm.
geceler seveceğini. Mikrofonu eline alıp atası nece danışacaktı? Nece? Heyecanlanacaktı. Hele anası. Karnında büyütmediği varlığı yüreğinde büyütmüştü. Onu günde neçe defa yedireceğini, geceler kalkıp neçe defa üstünü örteceğini bile düşünmüştü. Hayatta bir tecelli eleyende Mehlen'in arvatlarına ne cevap vereceğini de artık düşünmüştü. Dünyaya gelmemişti. Ama o atasının hayatıydı. Hamile olmak güzel hissiydi. Ata olmak güzel hissiydi. Sağolma cevap ver. Hara gittin sen o zibirden? Sen beni vurdun. Gidelim sana, bana cevap ver. Hara gittin sen o zibirden? Hiç yana gitmemiştik. O da böyle tokmurdu sen. İndir sen. Bırak hanım. Tutur derler. Bırak hanım. Neyinir sen? Heç anam. Biraz əlini əzib. Bunu bilmirsən. Səs bayaqdan götürüb aləmi. Baxın kızım. Görün ne olur. Ana mən baxmışam. Her şey yaxşıdır. Daim da gözlük. Gəlin gedək içəri. Gedək gedək. Bu hələ onun görüşdüklərinin arasında ən cavanıdır. Buna inanan axmaqlar hər gün onları evdən yola salan, paltarlarını təmizləyən, ütüləyən öz namuslu xanımlarını elələrinə dəyişirlər. Amma mən əminəm ki, o kişilər bir gün zəifləyəndə bunlar heç vaxt onun yanında olmurlar. Eğer mənim gördüklerimi sen de görürsənsə, eşitirəm sənə etibar. İnanmıram. Zəminə mənim gözümün qabağında büyüyüb. Sən onun bütün hayatına nəzarət eləməmsən. Ola bilməz. Zemine ile şey eləməz. Ola bilsin ki onun tanışıdır.
Feride Sultan kaçırdı. Bilmiyorum benim kardeşim de yoksa yok. Deli olacağım bu fikirlerden ahırda. Aygız kartoftan hiç ne kalmadı ya. Biraz nezih soyda. Neyni mi? Ben sana kim andan gelme bu işine meşgul değilim ki. Sen bedbehtin. Öyle ona göre de. Ha bugün Gemer'in ad günü diye. Hiç olmazsa bir zeyn vurup tebrik ederdiniz de ha. Neçə dəfə demişəm ki, ona... Bugün Qəmərin ad gündür. Zülfəyə bugün Qəmərin ad gündür. Gülay. Yox, sən səhv başa düşmüsən. Onda mənə niyə əvvəlcədən deməmişdiniz ki, bugün Qəmərin ad gündür? Mən Qəmərin yanına gitmək istəyirəm. Gülay. Biz Qəmərin yanına gedə bilmərik. Niyə? Mən özüm gedərəm. Gülay. Gedirəm, buraxın məni. Bura gəl, Gülay. Gülay. Biz Qəmərin yanına gedə bilmərik. Heç birimiz. Eşitdin? Heç birimiz. Yavaş yavaş tərpənək. Mədə sən indi başlayır. Marın, üzvə nə oldu kızım? Heç, yəqin nəsə yemişəm. Allergiyada. Biraz diqqət elə də. Bilirsən ki, allergiyam var. Kızım, nə işin olmasın? Yaxşısan? Hə, yaxşıyam. Allergiyada. Dərman zat lazımdır? Yox, ehtiyac yoxdur. Deyil, hovuzda nəsə problem var. Sabah səhər gedərsən ustanın yanına, nə lazım olsa. Mənə deyərsən. Baş üstə fərman məllim. Baba. Gülay, qızım. Gəl qonağımız ol. Neynirsən burada? Bugün Qəmərin ad günüdür. Amma o təkdir. Pes bunlar nədir burada? Bu onun tortudur. Lala, gəl qonağımız ol. Gülay. Mənim işim var. Nə olar axı, bugün Qəmərin ad gündür, xahiş eləyirəm. Yaxşı. Sən gözlə. Niyə baba? Baba, Gülay. Sən get yat, sən yatmağa vaxtındır. Get buradan. Baba, Laladan küsmüsən? Sən fikir vermə bizə. Yaxşı, Qəmərin ad günü keçir axı, tez olub görüm, de görüm, nə inəcəksən? Mən amma tortu yandıra bilmirəm. Olarsan yandırasan.
Elbette kızım. Gel bir yerde yandırak ha. Tutarım lan. Ay sağ ol. Yavaş yavaş ol, yavaş ol. Çıxaq çardağa baxaq görək. Orada nə eski var. Senden tek kalmayayım burada. Sonra adamı şerri yersin. Bir dilemeyeceğim. Çünkü sen söylendi ben söylerim. Sen de öğlendi ben de ölürüm. Bu evvel böyleydi. Geçmiş zamanlarda biri vardı, biri yoktu. Başlayan nağıllarda. Biri var. Hemşe de olacak. Biri yoktu. Var. Gelecekte bir gün mütlak olacak. Sen hala da nağıllara inanırsan. Ben sevgiye inanırım. Onda seni axmaq fikirlerinden baş başa koyun. Oturun dertleşin. Ömer, Ömer. Sen bana kulağı asmalısın. Ama ben neden sözümü hiç ne mecbur hissedemiyorum. İstiyorsan git Feride dinle. Git dinle ki zar beni narahat edir. Ama bana kulak as. Pis fikir değil. Vallahi vecime ediyorum. Gidip diyebilirsin. Ama dememişten ki bak benim bir xahişimi yerine yetir. Ondan sonra ne istiyorsan elə.
Sanan. Ay Sanan. Niye böyle elirsin ah? Sanan üstüme baktı ne olur. Üzvə baxmağa yüz qoydun ki məndə? Utanıram. Sənəm. Xahiş edirəm. Baxışdan mən. Həlak eləmişdin özvə. Məni meymun yerinə qoymuşdun. Sənəm. Sənəm, onu tap. Sənəm, bunu götür. Sənəm, onu al. Ürəyim filan şey istəyir. Mən də gecə saat 3-də qoyun kimi tapıb alıb gətirirdim. Asif düz deyir. Arvad ağızdı Sənan. Arvadının sözünə inanır. Hamın atıb arvadını tutur. Bu deyə axırı da belə. Sənan. Nə olub? Nə səs güydü? Onu gəlinindən soruş. Cavab versin sənə. Rəngiz. Nə olur? Ana, Firəngiz. Qızı niyə ağladırsan, ə? Görmürsən hamilədir. Demirsən uşağa bir şey olar. Uşağa? Telefonum zəng çalır. Qızdan işin olmasın. Görsən, Hükümə xan da mənim tərəfimdədir. Yalancı hamiləliyimə görə də bütün bunlar hamısı. Sənə xahiş edirəm. Sənə qurban olum. Heç kəsə heç nədə. Qurban olum. Qurban olum sənə. Heç kəsə heç nədə. Qurban olum. Atasının bir dənəsinin kefi yoxdur. Dünəndən gözümə bir təhər dəyirsən. Əlayım ata, narahat olma. Yadında saxla. Ata sözü ilə narahat olmamaq sözü bir cümlədə işlənməz. Digər nə oldu? Heç nə, biraz yorğunum. Gedim uzanım. Həyatda çox şey görmüşəm. Yorğunluqla keyfsizliyi ayıra biləcək qədər təcrübəm var. Başa düşmədim. Narını deyirəm. Deyir yorğunam. Amma dünəndən görürəm ki, keyf yoxdur. Ve görüm neyinəm sən. Mən? Hə, sən. Demişdim axı sənə. Hər qızımı incitsən, şəxsən mənə cavab verəcəksən. Mənim üçün də xəbərim yoxdur. Niyə elə olduğunu da bilmirəm. Bilməməyim bir ayıb. Bilməyib maraqlanmamam bir ayıb. Məndən sənə məsləhət. Gələcəkdə də belə laqeyd ailə başçısı olma. Onda nə ailə ola bilərsən, nə də başçı. Ne oldu?
Kaynatan da anladı. Mesele indi bu dövr. Səndən görüm mən dediyimi eləyəcəksən. Hoş gelmişsin. Çağırmıştınız. Buyur, buyur. Asıl. Ha, buyur. Geç eyleş. Nasıl olup? Otur görün. Aslında ben bu meseleni Elnur'la danışmalıydım. Ama gelmedi. Hansı meseleni? Ben hiç başa düşmüyorum. Nece yani başa düşmürüm? Deyirdim ki, demeyim, danışmayayım, keçim üstündən. Ama ürəyim partlayır. Dözə bilmirəm. Üç baxalım. Elnurun vəziyyəti yaxşı deyil. Qınamayın onu. Nə vaxta qədər uzadacaq bu işi? Bilmem. Ama en yakışısı bu aralar her şeyden biraz uzak kalmağıdır. Necə yani uzak kalmağı yakışıdır? Elnur səhv eləyib. Öz səhvin arxasında durmalıdır. Başka yol yoxdur. Hökmə xanım. Elnur her şeyden uzak kalmalıdır deyende səhvlərinin heç birinin arxasından kaçmır. O bütün səhvlərinin arxasındadır. Onu da sübut eləsin. Sübut eləsin. Bilmirəm. Neynir eləsin? Gəlsin hicranla evlensin. Və salam. Gel. Marun. Hayatım. Nasıl hoşuma gelmişsin. Yemek de yemedin. Nasıl oldu? Hiç. Biraz yorgunum. Alergiyadır. Alergiyadır da ata. Alergiyan yeri el olmur Narin. Zar vurup seni. Yok ata, zar hiç nelemeyim. Düzün demene, dalaşmasanız. Dedim ah yok. Ne bileyim belki harası değmişim. 100%. Ata. Değil. Ben senin kızına mı? Hiç imkan veririm ki kimse bana el kaldırsın.
Ne o sen kankaradın? Peki Zaur? Hatta Zaur kadağanı da götürdü. Bizim aramızda ne problem olabilir? Yaxşı. Sen öyle deyirsən sabahıyla olsun. Valla Zaurluq hiç ne yoktu. Narın. Tek kalmak istiyorum. Heç demedim axı. Biz bura neye gelmişik? Gözlüyürük Yezna. Gözlüyürük. Kimi? Gözlediğimiz adamı. Aydın da ama kimdi axı? Mənim vacib işlerim var. Siz özünüz öz aranızda danışarsınız. Yaxşı. Kimden? Heç kim yok axı. Bak hele ona göre de hemşe arkadan bıçağla vururlar. Arkanda olanları öğren, itibar. Arkada olanları öğren. Bizim keçmiş işçimiz Zəminə xanım sizin tanışınızdır. Tanışımdır? Elə deyil ki. Tanışdıqdan keçib artıq. O mənim evlənəcəyim xanımdır. Gör neçə illərdir bir-birimizi tanıyırıq. Sen ne vaxta kadar hamileliği oynayacaktın? Uşağın doğulma vaxtı çatanda ne oynayacaktın? Bildim. Yine beni pis güne koyacaktın, ağlatacaktın. Sonra da diyecektin uşağı öldü. Yok. Öldüğünü hicran diyecektin. Hicran? Senan, ben Hicran'la danışmışım. O öz uşağını bize verir. Hicran, Elnur yaxşı değil diye bu ağla tək kalmak istedir. Ama bilirsen de bu mesele de senin arxandadır. Rövşen, ben ona dedim axı, mənə yaxşılıq eləmək üçün həyatını körramasın. Məsələ o deyil. Hökmə xanım elə bilir ki, Elnur səndən evlənmək istəmir. Mənə deyir ki, gedim onu məcbur edeyim ki, səndən evlənsin. Hayda. Mən ona bu pisliyi eləyə bilmərəm. Elnur çox yaxşı oğlandı. Heç an yenə başlamadı. Elnur səndən neçə dəfə başlayıb bu söhbəti? Rövşən, başa düş. Elnur nə mənlə evlənməyə məcbur deyil, nə də başqasının uşağını sahib çıxmağa.
Elmar, ne olur? Yaxşısan? Daha bilirsən ne olur? Qardaşımı tapmışım ben. Ne qardaş? Qardaşımı da məndən əvvəl olan qardaşımı. O ölməyib. Sən yaxşısan Elmar. Sən qardaşın olmayıb axı. Heç vaxt olmayıb ya qardaşın. Narın. Narın. Səndən üzr istəməyə fürsətim olmamışdı. Mən neyim, özümdən asılı deyil. Ağlıma giz-giz fikirlər gəlir. Qurban ol, bağışla məni. Sən məni döyürdün, hə? Bibim gəlməsəydi, Allah bilir məni nə günə qoyacaqdın. Narın, əslində mən... Fərid, hər şey qutardı. Ayrılırıq. Səvr elə, sabah yaxşı bir qız çıxacaq onun qabağına. Amma mənə görə, uşağa görə yaxınlaşa bilməyəcək. Yaxşıdır bəyə. Sən niyə bu yerini fikirləşirsən? Deyirəm, 50 dəfə danışıb bu söhbəti səndən ən azı. Hükmə xanımın evlilik söhbətini açmağı yaxşı olmadı. Necəsə bunu həll eləməliyi. Bu məsələ səhələ də asan gəlməsin. Sən Hükmə xanımı yaxşı tanımırsan. Narın, ne ziyan ayrılırıq? Deyəsən, qulaqların ağır işdir. Sən axırıncı sözümü dedim. Narın, biz səninlə nələr yaşamışıq, hə? Nələrdən keçmişik? Bir dəfə də olsun ayrılıq haqqında danışmamışıq. Düzdür. Biz çox sınaqdan keçdik. Amma bir-birimizlə sınanmadıq. Mənim əlim qırılardı sən vuran yerdə. Sən mənim ürəyimi qırdın. Narın. İstəməzdim belə olsun. Qurbanım, bağışla məni. Sən bağışlaya bilmərəm. Hələ atam bilsə ki, sən onun qızını vurmusan. Vallahi özümdən asılmadı. İstəməzdim belə olsun. Sən axı bilirsən, mən belə adam deyiləm. Sən elə adamsan, Fərid. Yadına gəlir Qəmər də vurmuşdun. Sən qızı əl qaldırmağa öyrəşmisən. Sən bundan sonra mənim üçün əvvəlki Fərid deyilsən. Bibim oğlusan. Yox, mən sənsiz qala bilmərəm. Nə olar, belləmə. Yalvaram, mənə bağışla. Əlini çək.
dediğimi elə. Bizi atana deyəcək. Bu bilirsən nə deməkdir? Hamı elə biləcək ki, bizim öz uşağımızdır. Mən hər şeyi bilirəm. Məli, bunlar sevgiliymiş. Lara, necə yana ayrılır? Dedim axı, neçə illərdə bir-birimizi tanıyırıq. Artıq evlənmək vaxtıdır. Nədir? Sevginin gelir. Başa düşmedi mi? Necanı kardeşim? Ne olur olsun bu eve girmeliyim. Belki oradan bir şey tapabildim.